Bonjour, je salue tous mes abonnés YouTube. J'espère que vous allez bien. Aujourd'hui, je suis devant vous avec une nouvelle leçon. On va prendre de nouveaux adjectifs. L'adjectif est une leçon très longue. C'est pourquoi j'ai décidé de faire une nouvelle vidéo sur l'adjectif. N'oubliez pas de prendre des notes parce qu'il y a beaucoup d'informations nécessaires et si vous voulez, vous pouvez écrire ces informations pour vous. Alors, si vous êtes prête, on commence à prendre à la suite de l'adjectif. Alors, on commence à notre leçon. Bon courage à vous. Le pluriel des adjectifs. Sıfatların cəmi. Pour former le pluriel des adjectifs, on ajoute s ou x à la fin. Sifətlərin cəmini düzəltmək üçün sona s yaxud x əlavə olunur. Par exemple, un arbre vert, yaşıl ağac, des arbres verts, yaşıl ağaclar. Une robe verte, yaşıl don, des robes vertes, yaşıl donlar. Le mot facile, asan söz. Les mots faciles, asan sözlər. La jupe noire, qara ətək. Les jupes noires, qara ətəklər. L'ami fidèle, sadiq dost. Les amis fidèles, sadiq dostlar. En regardant les exemples, on voit que les articles indéfinis un et une deviennent des et les articles définis le, la et l'apostrophe deviennent les au pluriel. Nümunələrə baxarkən görürük ki, qeyri-müəyyən artikellər an və un cəmdə de, müəyyən artikellər le, la et l'apostrophe cəmdə le olurlar. On continue. Davam edirik. Les adjectifs qui se terminent par la lettre U prennent X au pluriel. U hərfi ilə bitən sifətlər cəmdə X qəbul edirlər. Par exemple, un nouveau jeu, yeni oyun, de nouveaux jeux, yeni oyunlar. Un beau tapis, gözəl xalça, de beaux tapis, gözəl xalçalar. Mais bleu est exception, ama mavi sifəti istisnadır. Bleu prend S au pluriel. Bleu cəmdə S qəbul edir. Voyons quelques exemples. Bir neçə nümunəyə baxaq. Un ballon bleu, mavi şar. Des ballons bleus, mavi şarlar. Une tasse bleue, mavi fincan. Des tasses bleues, mavi fincanlar. N'oubliez pas, unutmayın. S'il y a un adjectif pluriel devant le nom, əgər ismin qarşısında cəm article varsa, l'article est remplacé par la préposition de. Article de sözünüsü ilə əvəz olunur. On regarde les exemples. Nümunələrə baxırıq. De belles roses, gözəl qızıl güllər. De jolies photos, qəşəng şəkillər. De gros romans, qalın romanlar. De petits trucs, balaca şeylər. De vieux gants, köhnə əlcəklər. Les adjectifs qui se terminent par S ou X au singulier ne changent pas au pluriel. Təkdə S yaxud X ilə bitən sifətlər cəmdə dəyişmirlər. Les articles changent, artikellər dəyişir, mais le nom reste identique. Amma isim eyni qalır. Les exemples. Des cheveux roux, kürən saçlar. Des vents frais, sərin küləklər. Des jours pluvieux, yağışlı günlər.
de gros romans, qalın romanlar. Vous voyez que les adjectifs roux, frais, pluvieux, gros sont identiques au pluriel. Roux, frais, pluvieux, gros sifətləri cəmdə eynidir. Une autre règle, digər qayda. Les adjectifs se terminent par al, transforment en AUX au pluriel. Al ilə bitən sifətlər cəmdə AUX qəbul edirlər. Par exemple, national, nationaux, national, milli, amical, amicaux, amical, dostluq. Maintenant, on regarde l'emploi de quelques adjectifs au singulier et au pluriel. İndi bir neçə sifətin təkdə və cəmdə işlənməsinə baxırıq. Oral, oraux, oral. Şifahi, égal, égaux, égal. Bərabər, eyni. İdeal, idiot, idéal, idéal. Final, finaux, final. Son, original, originaux, original. Original, əsl. Musical, musicaux, musical. Musiqili. Modal, modaux, modal, modal. Génial, géniaux, génial. Dahi, əla, möhtəşəm. Glacial, glacieux, glaciaux, glacial. Dondurucu, buzlu. Spécial, spéciaux, spécial. Xüsusi, central, centraux, central. Mərkəzi. Les accords commerciaux, ticari razılaşmalar. Les relations commerciales, ticari əlaqələr. En regardant les exemples, on voit que ces adjectifs deviennent AUX au pluriel, c'est-à-dire au pluriel masculin au pluriel, ils deviennent AUX, mais féminin au pluriel, ils deviennent AL à la fin S. 4 adjectifs sont exceptions. 4 sifət istisnadır. Fatal, ölümcül, natal, doğma, banal, bayağı, naval, dəniz sifətləri istisnadır. Ces adjectifs prennent S au pluriel. Bu sifətlər cəmdə S qəbul edirlər. Voyons les exemples. Nümunələrə baxaq. Des coups fatals, ölümcül zərbələr. Des langues natales, doğma dillər. Des chansons banales, bayağı mahnılar. En regardant les exemples, on voit que fatal, natal, banal, naval prennent S au pluriel. Nümunələrə baxarkən fatal, natal, banal və naval sifətlərinin cəmdə S qəbul etdiyini görürük. Maintenant, on regarde une autre règle. İndi yeni bir qaydaya baxırıq. En français, il y a des noms qui s'emploient comme l'adjectif. Fransız dilində sifət kimi işlənən isimlər var. Les noms qui s'emploient comme l'adjectif sont invariables.
Sifət kimi işlənən isimlər dəyişməzdir. Il ne s'accorde jamais avec le nom. Onlar isimlə uzlaşmırlar. Maintenant, on regarde la liste des adjectifs qui ne s'accordent pas avec le nom. İndi isimlə uzlaşmayan sifətlərin siyahısına baxırıq. Orange, narıncı, marron, şabalıdı, kaki, xaki, quru xına rəngi, turkuaz, firuzəyi, bronz, bürünc və ya tunc rəngi, krem, krem, pastel, pastel rəngi, noazet, fındığı, vermeil, al qırmızı, encarna, qərənfil rəngi, emerald, zümrüd yaşılı, kafe, kofe rəngi, şokola, şokolad rəngi, framboaz, moruğu rəng, somon, qızıl balığı rəngi. Ces adjectifs sont invariables. Bu sifətlər dəyişməzdir. C'est-à-dire, ils ne s'accordent pas avec le nom. Onlar isimlə uzlaşmırlar. Bu rənglərdən bəzilərinin şəkil üzərində də görməyiniz üçün belə bir şəkillər hazırlamışam. Encarna şəkildə gördüyünüz rəngə deyilir. Vermeil al qırmızı rəngidir. Somon balığının rənginə deyilir. Emerald da firuzəyi rəngdir. İndi digər rənglərə şəkil formasında baxaq. Burada isə bronz, bürünc, krem rəngi və pastel tonu və kaki, yəni xaki, quru xına rəngi rəng tonlarını görürsünüz. Bu səhifədə isə bronz, bürünc rəngi, turkuaz, firuzəyi rəng, framboaz, moruq rəngi, ekarlat, tünd qırmızı rənglərini görürsünüz. Amma ne confondez pas, qarışdırmayın. Ekarlat isimlə kəmiyyətə görə uzlaşan zərfdir. Növbəti qaydalarda onun haqqında danışacağam. Exemple nécessaire. İndi isə bir neçə vacib nümunələrə baxırıq. Un pull orange, narıncı yun köynək. Des pulls orange, narıncı yun köynəklər. Une jupe orange, narıncı ətək. Des jupes orange, narıncı ətəklər. Un stylo marron, şabalıdı qələm. Des stylos marron, şabalıdı qələmlər. Un gant marron, şabalıdı əlcək. Des gants marron, şabalıdı əlcəklər. Un œuf noisette, fındığı göz. Des yeux noisette, fındığı gözlər. Une veste crème, krem rəngi pencək. Des vestes crème, krem rəngi pencəklər. Un soulier kaki, xaki ayaqqabı. Des souliers kaki, xaki ayaqqabılar. Un collier bronze, bürünc kolye, yəni boyunbağı. Des colliers bronze, bürünc boyunbağılar. Un tissu turquoise, firuzəyi parça. Des tissus turquoise, firuzəyi parçalar. Une rose pastel, pastel rəngli gül. Des roses pastel, pastel rəngli güllər. Alors, en regardant les exemples, on voit que orange, marron, noisette, kaki, bronze, turquoise, pastel ne s'accordent pas avec le nom, ne s'accordent pas en genre et en nombre avec le nom. Attention particulière, xüsusi diqqət, écarlate, tünd qırmızı, fauve, qonur və ya boz, mauve, tünd bənövşəyi, purpur, açıq bənövşəyi, roz, çəhrayı, châtain, şabalıdı, violet,
bənövşəyi sifətləri isimlə uzlaşır. Ces adjectifs s'accordent avec le nom. Voyons les exemples. Nümunələrə baxaq. Des jouets écarlates. Tünd qırmızı oyuncaqlar. Des teintures pourpures. Teinture pourpure açıq bənövşəyi pərdələr deməkdir. Des crayons roses çəhrayı oyuncaqlar. Des cheveux châtains şabalıdı saçlar. Des bêtes fauves qonur, yəni boz heyvanlar, qonur heyvanlar. Donc, n'oubliez pas que écarlate, fauve, mauve, pourpure, rose, châtain, violet s'accordent avec le nom. İsimlə uzlaşırlar. Attention, certains adjectifs s'emploient comme l'adverbe. Bəzi sifətlər zərf kimi işlənirlər. Ils sont invariables. Onlar dəyişməzdir. Et ils ne s'accordent jamais. Və onlar heç vaxt uzlaşmırlar. Parce qu'ils expriment la qualité du verbe. Çünki onlar feilin keyfiyyətini bildirirlər. Par exemple, les fleurs sentent bon. Güllər yaxşı ətir verir, yaxşı iy verir. Ma voiture coûte cher. Mənim maşınım bahadır. La femme parle plus bas. Qadın daha yavaş danışır. Les filles parlent plus haut. Qızlar daha yüksək danışırlar. Ma mère doute fort de moi. Anam məndən bərk şübhələnir. La touriste va tout droit. Turist düppədüz gedir. Cet élève travaille dur. Bu şagird bərk işləyir. Yəni ağır işləyir, çox işləyir anlamında. Ma chaussette sent mauvais. Mənim corabım pis iy verir. La chanteuse chante faux. Müğənni səhv oxuyur, yanlış oxuyur. Elles vendent très cher. Onlar çox baha satırlar. Sophie a frappé fort à la porte. Sophie qapını bərk döydü, etc. Regardez attentivement. Ces adjectifs s'emploient après le prédicat, après le verbe et ils expriment la qualité du verbe. Bu feil sifətlər feildən sonra işləniblər və feilin keyfiyyətini bildirirlər. C'est pourquoi les adjectifs ne s'emploient pas. Və buna görə də sifətlər uzlaşmırlar. En français, il y a des adjectifs composés. Fransız dilində mürəkkəb sifətlər var. Les adjectifs qui se composent de deux parties s'appellent les adjectifs composés. İki hissədən ibarət olan sifətlərə mürəkkəb sifətlər deyirlər. C'est-à-dire les adjectifs composés se composent de deux parties. Yəni mürəkkəb sifətlər iki hissədən ibarətdir. Les adjectifs composés sont invariables. Mürəkkəb sifətlər dəyişməzdir. Ils ne s'accordent pas en genre et en nombre avec le nom. Onlar isimlə, cinsə və kəmiyyətə görə uzlaşmırlar. Maintenant, regardons quelques exemples. İndi bir neçə nümunəyə baxaq. Par exemple, une jupe vert foncé. Tünd yaşıl ətək. Des jupes vert foncé, tünd yaşıl ətəklər. Un stylo bleu clair, açıq mavi qələm. Des stylos bleu clair, açıq mavi qələmlər. Regardez attentivement à la fin des adjectifs. Diqqətlə sifətlərin sonuna baxın. Il n'y a aucun accord. Heç bir uzlaşma yoxdur. Un pull bleu marin, sürməyi yun köynək, sürməyi tünd göy rəngin ən tünd formasına deyilir. Des pulls bleu marin, sürməyi yun köynəklər. Une robe jaune pâle,
Solğun sarı don, des jupes, robe olmalıdır burada. Des robes jaune pâle, solğun sarı donlar. Alors, regardez attentivement et diqqətlə baxın və il n'y a aucun accord à la fin des adjectifs. Sifətlərin sonunda heç bir uzlaşma yoxdur. C'est-à-dire, les adjectifs composés ne s'accordent pas avec le nom. Yəni, mürəkkəb sifətlər isimlə uzlaşmırlar. Et à la fin, vous voyez une petite règle. Sonda siz balaca bir qayda görürsünüz. Quand deux adjectifs de couleur désignent une seule notion, s'accordent avec le nom. İki rəng bildirən sifət tək bir anlayışı bildirirsə, isimlə uzlaşır. Par exemple, des drapeaux bleus et rouges. Mavi və qırmızı bayraqlar. C'est-à-dire, il y a des drapeaux bleus et des drapeaux rouges. Yəni, mavi bayraqlar var və qırmızı bayraqlar var. Donc, il y a beaucoup de drapeaux. Yəni, deməli, çox bayraqlar var. Et un autre exemple, des drapeaux bleu-rouge, mavi qırmızı bayraqlar. C'est-à-dire, les drapeaux sont bicolores. Yəni, bayraqlar iki rənglidir. Bleu et rouge. Mavi və göy rəngləri var bayraqların. Voilà, c'est tout. Alors, on est arrivé à la fin de la leçon et il me semble que on a appris beaucoup de choses avec vous. Si vous voulez écrire quelque chose, vous pouvez exprimer vos idées, vos arguments sous les commentaires. Après la leçon, je vais lire tous les commentaires. Si vous voulez m'encourager de tourner, de faire des vidéos, vous pouvez dire quel sujet vous voulez apprendre à la prochaine fois. Je serai très ravie en lisant vos commentaires. Merci d'avance, je vous remercie de tout cœur. Et il y a des élèves, des professeurs qui se préparent seuls à la maison à l'examen et je pense que ces vidéos seront très efficaces pour eux. Si vous avez des difficultés, vous pouvez écrire vos difficultés sous les commentaires. Merci de nouveau. Au revoir. On se verra à très bientôt. Au revoir.